Deməli, günorta saatları da hal-hazırda 1-ə qalır və mənim 3 yaş 2 aylıq uşaqla qəbulum yeni bitibdir. Ailənin bizə müraciət səbəbi nədir? Uşaq 3 yaşında olsa da hal-hazırda nitqində sözləri azdır, cümlələr qurmur. Uşaq tam 1 il rus bölməsində bağçaya gedibdir. Niyə? Ailənin digər uşaqları və özləri rus dillidir. Uşaq rus dilli bağçaya gedib və artıq fərqində olublar ki, uşaq cümlələr qurmur. Amma anlama, tanıma, qavrama hər bir şey yerindədir. Ümumi adlandırsaq bunu pedaqoji baxımsızlıq, nitq inkişaf ləngiməsidir. Sadəcə paralelində gələn ərköyünlük və sözə qulaq asmamaq, davranış, hiperaktivlik və istər-istəməz diqqət dağınıqlığı. Bunlar hamısı birlikdə nitqi gecikdirir. Bu uşağa ilkin olaraq nitq mərhələsindən öncə davranışların idarə olunmasına ehtiyac var. Onunla bu arada uşaq rəngləri tanımır. Rənglərin tanınması, davranışların idarə olunması, hiperaktivliyin azalması üçün ilkin olaraq uşaq dil bütünləmə dərsi, psixoloq dərslərindən keçməlidir ki, tam hazır olan mərhələdə loqoped işin içinə girsin və uşaqda nitq inkişaf mərhələsini formalaşdırsın. Ona görə də hal-hazırda həmin uşağı mən dil bütünləmə və psixoloq dərslərindən qeyd etdim. Artıq normal digər inkişaflarımız çatdıqca yavaş-yavaş loqopedik dərsləri də inkişafımıza əlavə edəcəm.